Bu payız gecəsi boş küçələri. Gəzirəm kimsəsiz bir uşaq kimi. Sənə zəng vurmağa, sənə zəng vurmağa gecişir əlim. Sənə bir qəfil zəng, şapalaq kimi. Bir zəng. Bir zəng çoxdandır ki yadından çıxan. O sevgi dolusu illərdən sənə. Bir vaxt saçlarına yüz sığal çəkən, səni əzizləyən əllərdən sənə. Sənsiz o əllər də indi yetimdir. Bu payız gecəsi ay işığında gəzir ciblərimi o əllər indi. Bir iki qəpikli axtarışında. Tapdım. Yavaş-yavaş yığdım nömrəni. Əvvəli 5 idi, axırı 2. Səsin səksəndirdi qəflətən məni. Alo, eşidirəm. Alo, kimdir? Kim? Nə deyim? Sənin üçün mən kiməm axı? Köhnə sevgilimi? Köhnə tanışmı? Ömrüm bir ötəri səhvi, günahı, bir şirin yuxumu, ya aldanışmı? Daha o yuxudan ayılmısan sən. Daha bu zəngimə nə ehtiyac var? Gör sənin dərdindən nə qədər ölən, gör sənin sevginə nə qədər ac var. Eşitdim səsini. Mənə bəsdir, bəs. Bağışla bu dəli istəyimi də. Bir kəlmə demədən dinməz, söyləməz. Astım telefonu, dəstəyini də. Yenə tək gəzirəm boş küçələri. Qapıdan qovulmuş bir qonaq kimi. Yenə zəng vurmağa gecişir əlim. Sənə bir qəfil zəng, şapalaq kimi. Sənə bir qəfil zəng, şapalaq kimi.